Qılmanov üçün intiqam hekayəsi. Bütün gecə kəndi lərzəyə salmış top səsləri səhərə yaxın kəsirdi. Xəzangül sanki qaranlıq bir yarğına yuvarlandı. Axşamdan çaxnaşma içində vurnuxan camaatın da çığırtısı eşidilmirdi. Fikirləşdi ki, bəlkə hamı gedib, bir mən qalmışam. Yəni, bir nəfər də olsa məni yada salan olmadı. Xəzangül Xeyransa və ərinin onu yada sala biləcəyini düşünürdü. Çünki onlar bilirdilər ki, Xəzangül tərpənə bilmirdi. Xəzangül qonşularını da qınamırdı. Bu gəl-həgəldə bilirdi ki, hərənin başı öz külfətinə, öz uşağına qarışıb. Boylanıb şişələri çili-çili olmuş pəncərədən bayrə baxmaq istədi. Ayağı möhkəm ağrıyırdı. Başında da bir ağrı var idi. Gecəni qorxudan yata bilməmişdi ki, bu dəqiqə mərmilərdən biri onların evinə düşəcək və o da körpəsi ilə bir yerdə öləcək. Üç gün qabaq həyətlərinin ortasına top mərmisi başlamışdı. Onun təsirindən Xəzangülün ayağı yaralanmış baldırın əti sallanıb qalmışdı. Bir təhər əti yapışdırıb üstündə sarılmışdılarsa da yenə də ağrı dayanmırdı. Xəzangülün burnuna yanıq iyi gəlir. Yenə bir təhər pəncərədən boylanıb baxır. Qoşa çınar tərəfdəki bütün evlərin alov içində olduğunu görür. Sonra həyətdən səslər eşidir. Artıq başa düşür ki, ermənilər kəndə giriblər. Qorxu içində gəlib bir təhər körpəsini beşikdən götürüb, əlləri əsə-əsə sinəsinə qaldırıb basır. Öz gözünün yaşı körpənin sifətinə düşüb onu istadırdı. Birdən qapıya vurulan təpik onu daha da sarsıtdı. İki nəfər yekəpər, saqqalı erməni içəri girdi. Onlar içəri göz gəzdirdilər. Sonra avtomatı Xəzangülə tərəf tuşladılar. Xəzangül qorxudan gözlərini də qırpa bilmirdi. Belindən bıçaq da asılmış gənc erməni. O biri yoldaşını dümsihliyib deyir ki, Sərkis dayı, deyəsən bunu bizə qənimət qoyub gediblər. Gəlib yorğanı Xəzangülün üstündən çəkib atır və onun ayağını sarıqlı görür. İstehza ilə gülərək, deməli buna görə qaçmamışsan, deyir. Xəzangül əyilib, yorğanı sinəsinə doğru çəkmək istəyir. Erməni əskərlər avtomatlarını çıxardıb, hər yana axtarmağa, eşib töhməyə başlayırlar. Yaşlı erməni Sarkis, gənc ermənidən soruşur ki, Levon, sən bunların dilini yaxşı bilirsən. Soruş ki, qızılları harda gizlədib? Cavan erməni Xəzangüldən qızılların yerini soruşur. O isə dinmir. Bir də soruşanda, bizim qızılımız yoxdur, deyir. Sırğalarını da çıxarıb gizlətmisən, deyəndə, yenə də bizim qızılımız yoxdur, deyib təkrarlayır. Ermənilər qərara gəlir ki, yenə özləri axtarıb nəsə tapsınlar. Yenə axtarış aparırlar ki, müsəlman ola qızıl olmaya, axtarıb heç nə tapmadıqda ev sahibinin ünvanına söhüş yağdırırlar. Onların səsinə körpə oyanır. Sındırılan qab-qacağın səsindən uşağın ağlamaq səsi daha da yüksəlirdi. Cavan erməni Xəzangülün üstünə qışqırıb, ait qızı, onun səsini kəsə bilmirsən, bacarmırsansa gəlib bir güllə ilə susturum, deyir. Xəzangül çox qorxurdu ki, bu dəqiqə gəlib körpəsini öldürəcəklər. Əlinlə körpənin ağzını yumdu. O isə ağlamağa elə davam edirdi. Çöldəki yanğın onlara yaxınlaşırdı. Artıq qonşuluqdakı səfər kişinin iki mərtəbəli mülkü od tutub yanırdı. Özünə təskinlik verirdi ki, ermənilər bircə getsəydilər, uşağı ilə bircə sürünüb bayra çıxardı. Aynəbəndi axtarıb heç nə tapa bilməyib, yenidən Xəzangül olan otağa gəldilər. Birdən gözləri köhnə palaz salınmış oturacağa sataşdı. Bu, əslində köhnə bir sandıq idi. Xəzangülün əri Cahangir Gədəbəyə vuruşmağa getməmişdən əvvəl ondan oturacaq kimi istifadə edirdilər. Xəzangül bütün təzə paltarlarını onun içində saxlayırdı. Bir dəfə də əyninə geymədiyi paltarlar var idi bu sandıqda. Yaşlı erməni oturacaqdan şübhələnib, ora yaxınlaşdı. Palazı yerə atıb sandığın qapağını sevincək qaldırdı. Gözləri bərələ qaldı. Xəzinə tapmışam, deyə Levonu səslədi. Paltarları çıxarıb yerə səpdilər. Cavan erməni Xəzangülə dedi, ait qızı, belə paltarları olanın qızılı olmaz, yerini deməsən, dərini soyacam. Yaşlı erməni sandıqdakı paltarları bir kisəyə doldurdu. Maşın səs gələn kimi kisəni dalına atıb çıxdı çölə. Cavan erməni isə hələ nəsə axtarırdı. Cavan erməni gəlib yorğanı Xəzangülün üstündən çəkib yerə atdı. Yanındakı körpəni isə götürüb onun ayağının altına atdı. Xəzangüldən fəryad qopdu. Yaşlı erməni içəri girib cavan ermənidən nə etdiyini soruşdu. O isə mən onun dilini açacam, dedi. Sarkis yenə qalan şeyləri yığıb çıxdı çölə.
Çöpə ağlamaqdan gömgöy olmuşdu. Xəzəngül onu götürmək istədi, amma bacarmadı. Qızılların yerini soruşanda, yenə də qızılımız yoxdur, dedi. Levan bıçağı yorğanın üstünə atdı. Dedi ki, ya öz əlinlə körpəni öldürməlisən, ya da ki, qızılların yerini deməlisən. Xəzəngül bu sözlərdən dəhşətə gəldi. Sanki o cəhənnəmdə idi. Ona əmr eləyəndə Əzrail idi. Araya sükut çöktü. Levon avtomatın qundağı ilə körpəni vurub qışqırdı. Deyəcəksən ya yox. Xəzəngül alçaq deyib Levonun üstünə tüpürdü. Üzünə tüpürdü. Levon heç nə demədi. Götür bıçağı başda dedi. Xəzəngül qürurunu pozmadı. Onsuz da körpəsini öz əli ilə boğub öldürmək istəyirdi. Bu düşmən əli ilə ölməkdən yaxşı idi. Bıçağı əlinə alıb körpəni ver dedi. Mən əylə bilmirəm. Erməni onun qətiyyətinə heyran qaldı. Xəzəngül, onu necə dünyaya gətirmişəmsə elə də öldürəcəm, dedi. Levon uşağı götürmək üçün Xəzəngülün ayaqlarına tərəf əyildi. Erməninin kürəyi Xəzəngülün gözlərində bir meydan kimi göründü. Allahdan imdad diləyib bıçağı var gücü ilə erməninin kürəyinə sancdı. Erməni bağırıb üzü üstə düşdü. Bıçağı kürəyindən çıxara bilmədi. Qanı fəvvarə kimi axırdı. Bıçaq düz ürəyinə sancılmışdı. O inanmırdı ki, belə bir iş tutub. Bu gücü hardan özündə tapdığına da inanmırdı. Yaşlı erməni içəri girdi. Levonu qan içində gördü. Bıçağı çıxarmaq əvəzinə bayra qaçdı. Xəzəngül isə heykəl kimi donub qalmışdı. Körpə də elə hey ağlayırdı. Yaşlı erməni içəri girib, Xəzəngülə atəş açdı. Sükut çökdü. Sakit bıçağı Levonun kürəyindən çıxardı. Onu səslədi, amma cavab gəlmədi. Ayağa durub papağını çıxarıb xaç vurdu. Bir an keçməmiş ikinci güllə açıldı. O körpəni vurub öldürdü. Bu güllənin səsini isə Xəzəngül daha eşitmədi.